Bacı. E bacı. Sen sen ala. Ocağı da soktular. Vay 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 vay. O ne çığır? Oymuş. Yaxşı yox. Tavala hamısı. Çox əla düşmüşəm axı mən bu dəqiqə. Mən də. Ay qardan sən tərəfdən məni vururlar. Mırtlaşırsan Cavidan. Sən qanqı döyürlər orada şeyin qırağında. Yeşiyin qırağında. Dişləmə də yaxşı. Kim gəldi la? Batçıq. Batçıq yox, bacın səsinə bax. Sən oynadılar. Neynir yox, brat. Bu neynir qardaşım sən? Alo. Bu az da gəldi ha. Bildim ağzı. Biz yerim bilmədi. Gördüm, aldım. Al satın da burada. Çatıba baxamıram ha. Boğazı gelmişim. Ben ne ara kaçmaya bu yetim bardan gelmişti özde benim. Bir de var ha. Bacı. Bacı. Ay cagdan. Ses var da bir daha. Ne oldu? Ne? Ekran cekti burada. Ben gizlemedim. Ben kim vurur? Vururmuş sen. Yukarıdan biri vururdu. Serioz nedir ama canım getdi. Yine bacı var. Ay o bacıyım bir sen ağardım. Yetim yok oldu. Bacı. Ay Cavidan. Yok. Canı yok deriz. 6 nöfer nedir bro? Bir tane tersime enerjiden uzaktan soxum özümü. Saatimda. Geldim kardeşim. Gördüm gördüm. Qarqas oldu. Qara biri də kanka. Ya yanıma düşdü. Əcdaha yem indi gedir. Bu MP ilə o başqası da qardaş. O başqadır ya. Qabandı orada burdan. Gördüm. Gəldi göydən düşdü getdi. Baxıram oyna da ona. Baxıram oyna ona. Ona da bomba attı. O ne bombaymış? Kisey sen düşmür işaresi. Basırsan zamba. Götüşürüm aşağı, teresim öbür bunu. Yedeğimi cedme istirem. Orada diyetim. Murtlaşma. Arda de, bir yerinden. Ha, teresim. Bomba çıktım, teresim. Sen Allah, DBS vur. İstemiyorum DBS'yim. Geçti buradan. Kanka dur kanka. Vay ses səsvi çıxarmadın. Dedim ay gedəcək ikimiz də yenə DPS-ə. Bir yenə qoydum. Adına bəzdə adı 1v3-dür qardaşım sən. 4-ə gücü çatmayıb yetim 1v3 qoyub deyəsən adda. Bir dənə keçdə də. Hə, şey də brat, əsəbləşirəm qardaşım sən. Oy göt səsə sür də. Ay Cavidan. Bildim də qadının. Ekran qaraltsın, əsəbinin səndən çıxar. Niyə belə elədi ki sən Allah? Biz ya böyle oynuyoruz. Gel diyorum oturma işte aynı zamandan gicinime. Neymişse? Biz o değiliz Emrah. Şimdi o diyor. Baş mı sağ ol? Ay yetka. Yet böyle oynuyorlar da yet bahar bahar çilek. Ya ben ya o diyor. Görler. Sen sen ala. Ocağı da soktular. Vay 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 vay. Sana sen söz diyeyim. Güllemin biri ona değdi, biri bu birine değdi. Sana öyle şey yok diyordu. Halal olsun. Halal olsun. Yetka. Bu banka TikTok videosuydu ba.
Aha niye de çok ne kapı ses ses diye panik eylemem ben de düşüp saat arıyordum bakın burada ses verdi dipte. Sen ne ara düştün aşağı? Açamende dibiyesi. Ay bunda dibiyesi var imiş şey bro. Ben sana. Ay bunda da var hadi. Mırtlaşırsın. Antakiden gelirler de şaşırmamak lazımdır. DBS fight etemez. Dedim getdi ye sen öf. Ne bileyim ya kadir neyse. Yani sen hakkın yolu buymuş kardeşim. Doğrudan da hakkın yolu buymuş. Ya. Sür. Naga üşür ben de sürüyorum. Sen kanka şiştin abi ya sen. Hayatı bu kutarmışam sen sür. Tamam. Kabağımıza dinozavr gelir. Düz kabağına çıkarsan sür böyle. Stikanı böyle tut kardeşim. Ne bileyim abi. Ya ben benim de hile nasılmışım. Görmürsen de yani onu sen. Sen körsan da yani. Ha. Öldürdüler onların. Fırınazsan fırınazsan. Git sür ora kurban olaram. Ey brat. Kanka görsen kardeşin. O ne çö? Gelem kanka. Kusura buradan ben... Bakalım var. Sen bayılma orada. Bayılmıram. Ben sürem bunlara gel. Bağlı değil bunlar. Yok yok var hele. Tamam bak açıya geç normal açıya geç. Kabağımda. Bildim bildim bildim. Mene bari dene. Kavur bunu. Ay cavabı tamam. Burada var da burada var da kaldı. Ya Allah'sana. Bir kalıp o da bir daha. Görüyorum görüyorum. Ölmem mi sen ki? Mırtlaşma bombam yoktu. Ona göre çok yersiz gittin. Gel evden bıraktın. Zavidan Kur'an hakkı sahip erke açır yarama. Bayıştırsan sesimi tonunu. Cicdiyirsen akaçtırsan sen biz ne bak böyle oynamışız. Bayağı yukarıda durursan hem ne inirsen. Bunlar yakış oyuncusu. Allah her ne. Çünkü çilçak görmüştün yakış oyuncusu da. Bilirdim de sayan YouTube. Bir atmam buradan he. De gördüm YouTube'ları. YouTube ya özler. YouTube bizi. Promo girir ejderhanın altına. Ejderha da şey canı az idi. Bilirdim. Dedim ha girey partladarak. Mene sıkıpayı deleme. Ne edeceksin maşından düştüler. Yoksa mene bir sen ağıracaklar bunlar. Ne yaptılar? Direm ya dinozavrdan düştüler düz yanımda. Yoksa üstümden geçseydiler yok uydum ben. Yüce bildim partlanmışam sana. Bir anlık yerebildim. Maşın zanı yok. Adam oradaydı, sürüşsen ona bak. He vururdu, bilmem bu baygını çekti miydi yoksa? Yine birden partlayacak, akacak böyle şey geldi. Dedim divara girip yok olacak. Maşın maşın arkamız. Sesini alsan da yakın etsin, demir miyim? Dinozavrın yanında durdu, de burada durup. Alabı ne inir, alabı mırtlaşırsa ha? Elime sağlık. Eline sağlık kanka. Dibi ise pis ortada koyacak mesela değil. Bakarsan. Gelmir ya bin gelmir. Burak teresim abone şeylerini. Oy maşın. Hacan. Otur maşına hadi abiden. Gözlüğün inşallah. Allah yokum ben hakkın yolunu taftım. Ben bunu öreceğim hele. Bunun kupesi var bir tane inşallah. Hazırsan gel kabak taraftan bakın. Cizlenmedi hadi desene. Dinzeldi. Gazi de burada izliyor sen güçlü. Bunu da can partladın sa. PNVL de ahire salınıp şahlar aynı 12'sine çet. PUBG Mobil tarafından müeyyen turnilerden üst üste düşür diye. Yaxşı da yaxşı. Risovka. Qabağda maşın var. Çox belə. Niye diyandıq? Bilim yoktu yani. Sen böyle değildin. Sen kimden oynamışsan iki gün? Bildim ne yani ben indi kimi cevabda ben böyle sözler eşitmemişim bile sen. Ay yeleğim yoktu ne mi? Konkret ben şoka salırsın. İndi şıklarımızı geçirdecekler ha. Doğru lan. İndi şıklarımız indi geçecek Fırat bile sen. Eşitmirsen beni. Gözden internetim pişti de encalla. Valla bomba kimi denedim. Adam zadlar getme adam var. Ayda. Sağda da var. 150 bilirem de, mi? Bilirem de bildim. Çok heyecanlarsın hiç abdan. Bomba kim attı la? Bunu aradı bu. Yandım ben kanka.
Gözə çiziyə keçim tez gəlin. Hələ keç, nəyə getirsən keç də, danışırsan öz özü orada. Necə partlamadı çet? Hələ bomban da çıxmır, qardaşım sən özümü gəl görün. Kanka? Gəl, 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 gizciz danışırdım, biz sənə işitirdik. Valla məndə bomba, gəl bir dənə bura açıq oynayıram, bax bura, açıq oynayıram, bax bura. Düşmür, düşmür, heç nə bir dənə fayda qutaraq qardaşım sən, yürəyim darıxdı. Burdadır bu. Biri oradadır, aldım səsini. Ola ola ola. Ha balaca otaqdadır. Bildim, yoxumdur ki bombam, sıx vur onu istəyirsən. Mən bu brevə baxıram. Gözləyim, molotov var, deyəm. Aa, evdən gəlir. Bu nə qarır ola? Əlasan, gəl mənə tez binə bir çatdadır. Ola bir də yerdədir. Bilmirəm ki, üçüncü var idi. Mən iki bilirəm. Ola bayaqdan danışırsan biz sənə işitirdik ay Cavidan. Gücüz nəsə yaş, bildim. Emesiniz alın da bilinmirdi bizdə kanka. Sıra 67'nin aşağısında. Uca geton, seyfəmdə aktivdir. Gördüm nə gördüm. Seysən bala. Gördüm məni də vurdu, dəli oldum Allah. Səni vurdu da onsuz da təkər. Kim xarab olar deyə, gəllən. Hə məni də vurdu deməyəsən. Gülə yemir deyə xəbərim var, sən ona getdin yenə. Get gördünüz gülə yemə deyə birinci. Delaylı öldü ye, persi meysa koyuram yemirdim. Bu ne garibə maçdı ha belə. Mən açıqdayıq ha, koyacaq var indi ardansa bizə gəl. Adam güllə yemirdi brad. Nə o? Ha, gec öldü. Benim maşına yetim deyom, benzin yoxdur ya bura. Onun da təkəri yoxdur. Oy bizim şəhərə özlər. Qabağımız dolu. Burada işi qalarsan, burada bu işi qalmalıqdır. Sağda da qala bilərsin, sol. Ne inirik? Gedirəm də dəyin. Axı bir də çəkməyim bu Cavidan oyuna xahiş edirəm. Rəhb oynamayım bundan. Bun başı gedir. Orada qalıblar, bax görürəm brat. Bir də yaxındadır. Bu yaxını bırax. Uzağa bax indi. Əlasan. Də. Sən get fırlan, mən burada qalmışam. Qaçımdan çıxma. Var başqa. Biri də burdan qalmış ha. O nədir ki? Sənə gəldi. Ya. Burada bura qadır. Gördüm, gördüm. Bildim daha doğrusu. Tələsmə bir dənə canımı dolduracam. Mən burdan rahat görəcəm onları, narahat olma. Baydın qabağını. Hə, o qabağını öldü, biri də var amma elə bir kamazda. Yoxsa yox. Vurdun mu qaması? Olmuşdum ha. Heç kim vurmamışam. Səslər biri sağdan, biri soldan gəlirdi. Baxıram. Maşın gəldi mənə. Çoxdular, hə, çoxdular. Dərəsmə. Smok verəcəm mən özümə. Lovda qaldılar. Sən açsa bilsən, açıl da bunlara. Açıl da bunların aşağısına. Smok atmır, bax. Bunu sənə çıxmasınlar deyə şeylərdir. Yo, yo, məndən narahat olma. Sən açıl, rahat vurarsan. Danavar kamyon deyirsən, hə? Yo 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 torosdur brad, sən açıl bir dənə düz qabağımın arxasına taxdır. Bu ana, bayaqçı deyə brad. Məndə başqa adam var. Tək sənə orada, deyim bir. Toros şubaymış ha? Gəlirəm sənə. Mən gəlirəm. Var adam, bağlıdır. İki boyamışam, burası qalan bilmirəm mən. Enerjidəyəm, brad. İndi aşağılar ondadır. Watch out! Bab orada, açıqdayım mən. DP-nə sıxır da biri. Maşdım varca bir dənə furran. Sən furranma, gəl gəl, furranma, furranma gəl. Salar bir dənə riski. Sağlı alına girmiş olmasın cavidan. Dəqiq orada var idi. Gəl, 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 DP-nə sıxır. Torosda tez salarlara ehtiyatlı ol.
Yaman kırık kırık. De kabağda adam var brad. Adam da dinozavurdu brad. Dinozavurdu diyorsan. Bak orada çabıdan. Valla hepsi Feride bak kardeşim sen. Adam biri yukarıdadır brad, uzanıp burada bak. Baba uzanıp orada çabıdan. Gel içeride uyat. Gel içeride uyat. Başımı bırak gel. Necim ki aaa yiğitlere bak brad. Dere oldu mi? Biz girmeliydi de harasa da cavidan bu mütləq idi ha. Bomba gələr ehtiyatda. Hardan asıl? Sən çıx bilmirəm axı nə bilim. Bir saat burası. Dərəsmə bir dənə canım basım var daşım. Smokum yoxdur. Mən maşınla çıxacam. Mənə sala bilər. Ne gördüm yatıp bura. Ara. Yatıp kadir əzərsən. Gördüm. Tamam bitti bu. Ben maşın ki çat necə vaxtı çıxardmadım ya, o kadar sürürsən ki. Burad başqa da uçağda zatda olarlar. Neçə nəfər qalıb? 2 nəfər. Biri odur, onda bayaqçı qardaşın. Hansı? Yəqin. Mən yenə kupeyin rastıxatına getdim. Orada bilmem pis elədin yoxsa yox, yenə sağdaydım. O dörtlü maşın zat olsa düşməyəcəkdim. Sən bir rəşəy, bacı da sən, maşın olsa bir rəşəy qardaşım. Oyun bada gelməsin. Və tapmışdın qadir onu yatanda. Neyi? Sən mənə bacı da konkret rastxada verəsən, ey sənər. Mənə bir dənə dropda dayanırıq da cavidan. Kaskın bir də çəkim, yereyim də yoxdur. Yox, biz elə oynamırıq, ey qadir bu. Sən kimin oynamışsan xızıfə qadir? Əxi gec çəkmişdi, brad. Pozublar mənə, söz. Rəhbi gündən oynamışam sir. Sağdadır, saxla haqqı gedək götürək, yox ama Allah haqqı. Sən furanarsan, soldadır da solda, ay cavidan şitəşmə də. Sən furan vurarlar burada bizi. Sən furan. Gəl. Abim var. Kanka. Seçim deyilə bilis, vay sən bunun üstündə bura yaxla. Sən sürürsənsə 100%. Sevrənə kimi də ki. İkimiz dərəcəyə. O yatmamışdı solda yox. Uzanıb bari burada bir. Gördüm birini de qabağımızda samanın arxasında olacaq bak. Sən yola bax, yola bax, gecdəmə. Mənə bir arxayın ola bilərəm sən DBSV qardaşım. 100%, yaxın faizsa milyar. Ölməyimizə hazırsız set. Sən göydə tullanım onun DBS vurum. Yox. Gicdəmə də yaxşı. Əyləyərəm ha qadir onu. Bildim də. Adam məncə dostu aralıqda olar ha qardaşım. Bu bayıldı çünki. Bilmən bunu görəcəkdə orada. Evdə də ola bilər. Vay səs aldım elə bir yoxsa yox. Bez bayıldım. Gözdəm nasım deyimcəm dostanı. Hello bro, hello. Kıracaqlar hepsini. Not finish, not finish. Go to Tava fight. Tava nədin girsə qadir. Tava nə bilim, git. Tava fight. Tava, not finish. Bak, bak bırakıram, bak ala, ikisini de attım. Not. Ala be eşleşmez attı. Tava nədi chat? Gözdə götürüm sağlam, hər ehtimala qarşı götürüm. Pen, pen, pendi, pendi, pendi. Ay cavidan. Go to pen fight. Hey, ödül! Allah'ım gel danıştı özüm. Adamı gördüm, adamı gördüm. Valla, lazım olmadı, dur koy beynine. Bayağı lazım dedi. Ve baktığım yerde 95'te. Pen ne özdü, aga pen gelendi. Pencim pen ne? Ala pendi pendi ne de. Çet nakadı de. Çet bir sen çok sardan bile. O hediye atılan yerden zaten dur. Acabıdan bu. Orada da, burada da sen. Dedim. Cicdədin. Tələsmə, tələsmə, sən gülləyimə, sən gülləyimə. Hə, DBS-in sıxıncam əlimdə, mən qorxuculam bunu dək. Ay, cavid abi. Ay, cavid abi. Bəçdi, bəyəcə. Bu dək, dəli olum, bu dək. Dəlay pen, gə, peni özdə, gə. Pendi də, nədi? Hə, nədi? Nədi də, düzündü nə, nədi? Çünkü sən bomba ingilisdə bilirsən, nədi nə, nədi? Gə. Azizayr. Mama hiç sinə qəbər yoxdur gömənlə mırtlaşır öz aləvində. Akıllı ol cavidan. Tava fight. Go to tava fight. Not finish, not finish. Go to tava fight. Onda tutun gəldi çək. Aliyyəti puan verdi ha. Pandı. Ya pandı baştan. Salamatsan. Kill çək. O kimi bir pen yazar ona sen.
Onlar pan yazdı ve sen pen okumuşsan prosto. Onlar da, ya pen de yazan var idi məncə. Ya da pan yazdım, mən pen okumuşam, ola bilər. Pan okunur elə. Çet necə okunur? Bunun belə danışdığına bak, ne kilçada kilçet deyən adamdır, Allah hand olsun. Mən onu qəsdən deyirəm, başlayın. Dırap, ben hem buradan, Kur'an hand olsun, qəsdən zat demirsən. Kilçet. Yok, sen niye birden bire zırnadın bilmirəm. Beye çet yazır, çet yazır ki pendi. Çet yazır pendi, küs sənə baş var. Pen okunur. Pan yazılır. Neden okunur? Set neyse okunur? Pan. Kur'an anda olsun pan okunur. Siz senin başıma. Ben de yazılışını deyirəm. Dur hop. Yüzde yazılışını deyirəm. Valla meziyetten çıkmak için. Set bakın. Set bakın. Bakın set. Set bakın. Görün necə bu. Pert edirəm bunu. Pan. Bak bak set bakın. Pan. I need a weapon. Ağıllı ol. Kill set. Ağıllı ol. Bu cüye şeydi de. Bu cüye İngilizce bilir. Normal ne. Kulağı az. Kulağın kira açılsın. Pen, ben yazılışın deyirəm. Pen. Ay pen. Ya ne dəxil var? Çox bu dəqiqə üçün biabır edirsən, xəbərin olsa. Hey, sən yerində çıxıb olmaq istəməlisin bu dəqiqə, pərt olmaq cəhətdən. Ay Allah. Sevirəm də bunu çıxınadım ağa. Ok, ok, ok. Bu yeməyə ilə mürtləşir. Sən deyən vaydı, sən oturmuşdun da, sənə lazım idi qışda, cavida. Alada Allah da çetməni, pan yazmamdır. Pan yazı da bilər, ey burad, o yazılmağın ne inir sən ki? Mən yazılışın deyirəm də, qadir, sən niyə tələfsizə şey desən ki? Necəsiniz? Jonda bundan sonra belə danışaq da konkret. Gəndi ki bilmirə nə için? Biz arad mı qaldı? Gedərdi ama mən də belə biyabr olsam mən də nasıl deyim gedər. Kilçada kilçet deyən oğlan. Mən deyən bağısımda zəçet qaxtarır. Et deməsə bilməyəcəkdi sən. Deməkdi nə mən? Mən deyən var idi qadır orada demək ki taban.